kanala abunə olmağı və bildirişləri açmağı unutma. Salam mələyəkim. Salam dostlar. Vələyəkim əsələm. Hansı kanaldayıq bilə? Hansındaydıq? Amma sən dediyin o sözü dild edəcəm, heç nə başa düşməyəcəklər, bax. Yaxşı, gözəl insanın kanalıdır. Ay, sağ, belə demə. Bir dəqiqə, indi yaxıcı olan kanalı, yaxıcı olan. Hansı ki, həmşə nöqtələr arasında verilir. Hələ! Öl zombi, öl! Amma skar niyə belə gec? Oy bülə! Amma bundan niyə hər tərəfdən bastılar vabşə bizi? Haradan çıxdılar vabşə? Amma bu hansı xərtədir? Aaa, iki dənə xəritə qalıb, yopşu. Aaa, nə qəşəy. Kimsə var burada, Hunter Shmon. Ay, dartdı məni, ay, dartdı məni, ay. Oo. Gəllət elədi. Nəfs elədi mi, amma? Siz haradasınız, mən tək deyiləm dünyanın öbürü başım. Mən Noahın yanındayam və mənə təcavüz edirlər. Ay, mənə tutdu, qoyma. Ay, apardı, təti. Çox sağ ol, Allah sağ ol. Ay, nə izləyəcəksiniz, vurma, ay, nə izləyəcəksiniz? Bilə, bir nə skar götürdüm güya. İçiyə getmirdi, ha. Amma kardan çıxdınız bura. Bilə! Pilləkəndən. Amma, pilləkənə... Mən özümə yolu atsam. Aya, qusan, oxusuran, Ha, bir tane aşarən gördüm. Amma mən düz atamıram, yətəqə bu pritsel çox pistir. İşarə hara aparır? Ay, işarə bu tərəfdədir, gəlin bu tərəfə. Haradasınız, bir dəqiqə, mən itirmişəm sizi. Hə, tapdım. Bu tərəfdədir işarə, gəlin bu tərəf. Gəllə, oradasın, gəllə. Kim bakmalı, oradasın? Ay, gözün qoy, gəlsin. Arxada mənəm, qoruyuram. Amma buna bax, mal kimi bayanıb. Ay, heç nə beləcəniz, durun burdan pilləkəndən qalxsınlar. Ona. Uhuu, aynadan tökülüşüb gəldilər. Amma durmaq olmadı, getmək lazımdır. Amma onlar gəlsinlər, öldürək, indi getdik. Gəlin getdik. Aytım, bunlar spawn olacaqlar. Gəlin getdik də. Ay, apardı, dilgəm apardı. Haradan apardı sən, ay belə. Arxamızda, ay, öldüm. Dünyanın göhtündə qalmışsan, başa düşdüm, çıxamadım. Ya, düz arxamın Bak, qorun ha, vurun yox. Baba, yetin, biz getməliyik. Gəlin. Burad, bizdə... Ay, bilə... Ay, mən gəldi, tapdı yamıq. Qazan ölməyib. Ay, jokey döyüb, bax. Nə pis elədi, nə gözlə? Jokey döymüş. Amıq, kim tüpürdü, haradan tüpürdü, ay, bilə. Gözləyin, ha, məni. 11% danım qalxdı, mən gözləmişsiniz. Mən axtaram, mən hələ bilmirəm ki, haradadır. Burada güllə var. Gəl mənim arxamıza, mən sadə deyirəm aradadır yol. Elə düz geçsən, gəl. Amma qağlayan qız. Ağlayan qız. İşığı söndürün, siz Allah bilməyin. Ha, bu işığı sol tərəfdən gedin. İşığı söndürün. Amma nəyin ki, işığı söndürün? Nə, yanına var, bir şey gəlməyin onun. Ay, gigant var. Yox. 31-ci brat, keçən dəfə adını qoyduqda 31 vaqif. Diyaç 31 olsun. Ay, tank geldi, tank. Tükanlı tank. Haa, bu təzə növ tankdır, bax. Bu oyunda əlavə olur. Mən öldürdüm. Haa, baxın, görüm. Zadını kim koydu? Olum, özəlim, olum. Nə zordur bu? Amıq, bax, bu təzə növ tankdır, bax. Eytim, öləcəm mən. Burad, ölməzsən. Özə cadun da tən... Ay, tankla dalaşırıq. Ha? Ay, fasit tankla dalaşırıq, cadıya bax, yazıqca evi cadı. Tankla dalaşırıq, Cadının beycini... Onunla məzələnməyin, da onun sevgilisi atıqdı. Ay, mənə burada minirlər. Mən də. Qoymuram, hələ adam gəlməyib, edeyim mən burada minirlər. Eytim, mindirlər, ey mənə. Amma gözü kör harası attım bunu. Ay, Hunter. Sağ ol. Ta bilmirəm. Kimi konkret minirlər var, sinirlər. Ay, belə. Kimin nəyisə yoxdur bombadan zatda. Ay, yetim. Mən attım, pis attım amma. Nə yalan deyim. Sən həmişə də pis xeyri atırsan da. Amma yox, bu dəfə çox... Ay, bunlar haradan çıxın, qaçın, qaçın, öldürməyin xeyri yoxdur. Ay, belə, gəldilər yenə. Mən dövdüm yuxarı. Yetim, mən aşağıdayım, məni basılar. Balta var burada, balta var. Balta, tete. Ooo, hanım.
Ay şey, Noah sən nə götürdün? Tapanca. Şey, Noah sən nə götürdün? Mən də bir dənə tapanca var, heç də götürməmişəm. Yo yo, stolun üstündə sarı rəngi vardı, sən nə götürdün? Mən götürmədim onu, özü yaqın götürdü, bilmirəm. Yuxarı çıxmalıyıq deyəsən, hə? Ay bilər, sujet xəttinin şeyini görəmirəm, nəysə, getdik. Ay, bağışdı. Ama aşağı yoksa yukarı? Yo yo yo, yukarı, bence yukarı. Yukarıdır. Detece yukarı. Ama yok, hep şişedir. Kalkmak olmaz. Haa, şişedir, hala aşağı. Gözden onda bu tarafa belki. Tete aşağı. Hep tane bu taraftan yukarı yer var. Haa. Yo, burada da şişedir. Şişedir. Haa, ben aşağıdan düşkün aşağı görüyorum. Ama aşağıdan yukarı yer. Haa, düz yer burada, tete düz yer. Düz yer tete. Ama kanya tek boysuz. Canıma bax, uğraşdı, canımı zombilərdən çox bizim xiyardan aşağı saldı. Zordu da amma. Bəlkə qoruyasız, mən yetim, can vurum. Haradasan? Ay yetim, mən bir sənə götürdüm, şey, defibrillator. Əksi o, saxla, kimsə öləcək. Yəqin ki, mən öləcəm, ona görə kiməsə özüm verim. Ay bilə! Hani? Qaç! Xoşbaxtlı. Vəsəl, öldürdü bir dəfə. Oy bilə, üç dəfə azad. Amma keçən əvvədə öldürmüşdük. Həm də ki, Skar güclü silah deyə məndəki. Məndə də Skardan mı xoşlanıram? Amma Skar çox düz vurur, yəni dəqiqliyi yaxşıdır. Oralarda bir şey yox, cadı var içə yaqın bəlkə nəsə olardı ya. Yox, götürdüyümüzü götürdüm. Cadı olan yerdə tank var idi, onu da öldürdük. Ay, hala geçirdim mənə. Kimsə gəldi. Orada tapıldı, şuna oturaq, mən atacaq. Ay, qoyma, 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 sən Allah qoyma, ay, arxanızdayım, ay. Ay, dem, silahın, sən mənə bir sənə vaxt deyirsən onu. Ay cüzdər, mən nə işığı keçirdim, nəyəsə keçirdim belə. Ay bu bax, içim yanımızda. Ay bilə. Amak, dalğalara... Keçirdin. Nə? Amak, nəsə tapmaca. Aa, şey, qalavalonka. Amak, bu oyunda ilk dəfə tapmaca görürəm. Şəhə, mən çözdüm. Nətər? Hə. Nəsə parıldayır. Eyni bastım. Sarı ışıq yanır amma heç nə olmur. Hə, olmursa deməli qayıtmalıyıq. Find the combinations. Gözlə... Hə? Nə deyir? Find nə? Find not. Şo, getdik onda. Kağız axtarmalıyıq. Aptenamı! Burada yazılıbdır, aptenamı kağız, gəlin bura. Aptenamı divarda bu. Tüpürdü, dedim çölə çıxın, qoruyun. Amıq, ay şey. Aya, bura gəl, en bir dənə septim, bura var. Ay, qulaq asın mənə. Bura var, divardadır. Qulaq asın mənə. Soxun içində iki dəqiqə qulaq asın. Sujet xəttinə görə çöldən gedib kağız tapmalıyıq, gətirib bunu bura asmalıyıq. Ondan sonra qapını nəsə eləməliyik, yəni hansısa nəyisə çatışmır, gəlin. Onu axtarmalıyıq, gəlin. Gəlin, gəlin, evi gəzməliyik. Aaa, gəzəcəyik gözdə. Ay, belə ya, güllə qutardı. Mən öldüm. Mən öldüm. O nə partladı? Sağ ol. Amma kimdə öyle ah ah eləyən, hə başa düşdüm. Dət edin. Yox. Tak, uşaqlar, stolun üstündə, divdə, haradasa, künçdə şəkil axtarım. Gələ, mənim canım vəbşi yoxdur, öləcəm mən birazdan. Nəsə çirtör olmalıdır haradasa. Ay, orada divarda var idi, ey. Amıq, divarda var idi, tamamlamaq lazımdır, biri çatışmır. Divarda olsun, amıq, divarda o qədəm olsun ki, çatışmır biri. Temada od da, temada od... Tapdım, tapdım, tapdım. Harada? Tapdım da, nəngirsin harada. Can da götürdün, yaba getdik. Ha. Can haradadır? Verəcəm maqa, gedə bir dən vala gedəm, verəcəm maqa. Ya da gəl verim. Siz gedin millə. Nə tərsən? Siz gedin millə. Amma burada qoyanmaraq kimsə, yox gəlin. Gedin damıq. Ay bu, həyata oxşadı. Yox, biz ayrılmamalıyıq, hamımız bir yerdə. Həyata yox, həyata. Ay bəliyə. Kim o da? Teta, davay, sən qoyduq qavağa. Baltası olan sənsən. Məni vurmuyor, məni vurmuyor, məndə şeydir, baltadır. Ay tez qaçın, onu açaq. Ay, iki dənə kök gəldi. İki dənə kök yox, amıq, biri 31 çəkir. Yaxşı, 31-ci olsun. Ay, mən öldüm, mən öldüm. Mən qoruyuram, rahat ol, sən qoruyuram. Məni vurma, məni vurma, sən arxa tərəfə bax, məni vurma. Sən arxa, özünü arxa tərəfə bax. Hamısı da məni kruqladı yenə. Deyirəm, məni... Amma sənin üstündə qusublar çünki. Deyirəm, məni vurma, səni qoruyuram.
Elə məni vurma eləcə məni. Tanın leşinə bax sən canı tikanlı mikanlı. Uy bula bu nədir? Aha. Amma qona zombi də elə. Bildin nə qarmaq lazımdır? Yox. Ay millət, millət arxamda nəsə düşüb mən də yeri yemirəm. Gəl mən tapacam nə lazımdır. Gözləyin. Tapdım, tapdım, tapdım. Açıram indi gözlə. Post 3, post 2 sio. Kodu yığdım. Nəsə mənim şey etdim. Belə çətin bir şeydir nəsə. Sio. Bir dəqiqə. Ba deyir ki, buna post. Ağzını yuxarı qaldırdım, yaşasın altın. Buna post 1-dir. Gözlə, gözlə. Sio. Bir dənə heç kəsə sizə basmasın. Xahiş edirəm. Aha. Ay bre, jokey, jokey. Millət, dedim axı heç kəsin səni basmasın. Bir dənə fuck yeah yazı burada, heç nəyə basmıram. Bax, post 2. Bu nədir? Post 1. Bu nədir? Post 3. Aha. Oy, bə nə pis yadlar, ala bunlar. Yedim, mən burası sıxmışam, ey. Tep-tep, gör nə deyirəm. Mənə elə gəlir burada coğrafi şeydir, yox, koordinatın üstündəki nə var, xəttin üstündə nə yazılır. Çünki post elə belə, mənə elə gəlir onun yerini göstərir. Deyirəm, mənə məni vurma, dümdü siyaba elə zəmanı. Onun fərqi olmayacaq, ey, bayaqdan baxıram, babaş. Deyirəm, məni vurma. İki vurma. Ana qarşı xiyona, iki. Məni vurma. Sən vurmadım. Bilsəm tema nədir, hərəsində bir dənə pozisiyondadır, fikir ver. Ay bəla. Hayda bax gör bəlkə sənə nəsə çatışmır. Kimdə yazı yazırdı bə? Məndə find the combination to open gate. Bax əlini vurma, əlinizi vurmayın, xahiş edirəm. Əlinizi vurmayın, əlinizi vurmayın, xahiş edirəm. Sio, sio basdım. Sağ olun, sonra deyərsiz. Sio. Necədir adın? Nə idi ki sirri? Ay da. Sonra deyərik. Ay etdim, divarda yazılı və hamısının üstündə. Ə nə bilim. Qrafikə baxanda qrafik. Mən tapdım ha səni. Gönlüsü adam gələcək ki. Maşallah, hanım oyunu gəlirmiş. Ay, bütün tüneli boşaltdım, hə? Öylə. Suriya mı? Gölləm qutardı. Mənimki də. Milad, açdığınız kimi o qapını bağlayamazdınız. Gəlin bu tərəfə. Baş keçirsə bana can verər. Öylə, jokey var. Nə can, can zad yox teşkimdə. Yox. Jokey gör vur. Ay bəla, ay bəla, gördü mənim tutmayı. Gördün üstünə mindi. Gəl, gəl, can verim sağ tete, gəl. Ay bəla, xantır, xantır, xantır. Məndə can var imiş xəbərim yox. Mən tutu xantır. Amma məni güllələməyin, zəhmət olmasa. Artıq dərəcədə xahiş edirəm. Gəlin. Yoxsa gəlməsiniz. Gəldik də amma. Ay bəla, yox. Aha, nəsə yenə pop elə. Reloading. Amma bunda niyə mən döyəndə kirlənir qulağımın dibi? Demir üstündə aşağıda tünel şeyləri var. Zombilər var. Amma bu divarda kim partlatmaq olur yoxsa mayə gəlir? O qəşəng. Ay bla, ay bla, ay bla, kebab hissi gəldi, ay bla. Molotov atan can sağ olsun. Nuş bıratmış. Amma qıcanım yoxdur. Amma bura niyə ətdir belə divar? Bu da torvadır. Təzə temadır ya bu da. Hə, torvadır. Amma zombilərin bəzilərinə fikir ver. 4 ayaq üstə qaça-qaça gəlir. Amma mənə nəsə oldu? Amma görmürəm heç. Tərpənmirəm bax. Ay bla. Bu nə idi? Amma bəzi zombilərə fikir verin. 4 ayaq üstə qaça-qaça gəlirlər. Ay bla 31 gəldi. O var idi, şeydə də var idi. Vurma məni. Ciddi sən, 31 var. Hə, məsələn, qaydı 4 ayaq üstə gəzən. Amma elə bildim qızdı bir anlıq, özümü itirdim. Bula, mən də elə bildim qızın içində iyi bu dəqiqə bula. Aşkım, sən ilk kimsən? Çox hə. Ağır söhbətdir. Yaş 18 olanlar tutacaq. Ay, bula, qısma oldu. Tetən səsi yenə bilə quyunun dibindən gəlir. Tetin səsi gəldi ki, vabşi. Hə. Oy, bula buna dola. Abi, lən məndə də nəsə. Amma zombilərin bəzi gəlib nağar. Əy, üzvürmə, bura çıxmır. Yuxarı nəsə çıxırıq. Onda orada kanal var, deşik var, çirir. Aa, deşikdən çıxırıq, hə. Ay, bula.
Zombi hoppanmağın görəydir. Onu deyirəm də, amma 4 ayaq üstə elə hoppanırlar ki, it kimi böyle. Aa, ayağım keyləşib girəmirəm. Görüncə zombi var, öldürün də onu. Amma qəribə zombi deyə onlar bəziləri. Görmürsünüz eləmi? Mutasiya uğramış. Hə, bana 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 gördüyün it kimi qaçı qaçı. Güllə var, güllə var. Hə, Hunter. Buna bax, bu amıq, bu hoppana hoppana gəldi. Ay səni it. Ay, jokey, jokey, jokey. Nə tutacaq lan? Nə dalacaq lan? Amıq rəqs eləyir deyə jokeyin. Zarfas yata. Tan tan tan. Aa, bu breakdown sonuyor yerdə. Freestyle o, vaka maka fo. Aa, ışığı kesildi, ışığı kesildi. Ay, bla, kız! Kız! Bildim hələ işini keçirdin ha. Mən dalbayıbım. Bildim hələ. Sabahın xeyir. Sabahın xeyir, brad. Vırrəm, sənə başa düşürəm ki, qız imiş. Vurma arkadan məni, mənə Pardon, səhv vurdum. Amma kölgə vururdum. Amma buna bak, bu çox qəribədir. Nəfəs aldığınız borunu siz. Yaxşı. Yaxşı. Amma, uy blə. Millət kimsə ölsün də tokdan sıxı. Amıq! Amıq buna bax! Yetim, mən defibrillatoru içməsə verim, mən ölsəm əndirildim. Amıq buna baxın! Nəfəs aldı. Hə, ölsən olsa gələt şeydən. Amıq turba nəfəs alır. Hə, heç də. Turba dövə ağaç kötüydü, dömüsüydü. Ağaç kötüydü deyilə, amıq o kimisə bağırsağıdır, ölməm. Yuxarı çıxın prost, yetim, yuxarı çıxın. Mən çıxdım. Ay, çıxdım mən, çıxdım mən bilə. Tuttu məni. Çıxmaz olaydım, neysə. Tuttu məni, aşağı döndü, aşağı döndü yemiş. Amıq, mən də öldürəmmirəm bilə bunu. Ay, s**t. Ay, mən bilmədən tətiyi vururam. Millət, aşağı düşmək yoxdur. Ücüz sıçdı bu. Götürlən gizlət. Yetim, tətiyi yuxarıda ölür. Ay, dilqəmi vur. Ay, düşün aşağı, ay, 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 öldü ya. Qorxum da, nə düşür, nəyə düşürsünüz ki, dincəriyik biz burada. Hə, hə, nini sizi, hiç tələsməyin. Gözlə düşürəm, düşürəm, düşürəm. Ay, bləət, düş. Heç nə, 4-3 dənə şikəsdir, bir dənə də tetin canı polunu, tetin aparası. Mən də ölürəm, mən də ölürəm. Gəl, bilmirəm. Öl bir yolluq canımız qıdar. Zalbatsız şeydir, Mark, sən qabaqda gidilə, öl. Defibrillator dəyək üçün deyil, sən qabaqda öl. Ay, tet yapardı. Oyunu qutarmışıq, oyunu atırdı, bunu öldürün də. Pabratsız qısam, bir an. Ay, bləət, şükür ə. Oyunu qutarandan sonra şey oldu. Babas gəl. Axantır gəlirdi arxadan. Şükürə, şükürə.